Bu gün mən sizlerle riyaziyyat namədev çalışmaları 6-cı sinif kitabından səhifə 173 düz xəttlə çevrənin qarşılıqlıq vəziyyəti mövzusunu işləyəcəyəm. Tapşırıqlara başlamazdan əvvəl baxaq düz xəttlə çevrənin qarşılıqlıq vəziyyəti nədir? Düz xəttlə çevrənin üç qarşılıqlıq vəziyyəti var. Bunlardan birincisi düz xəttlə çevrənin bir-birinə toxunmadığı vəziyyətdir. Yəni düz xəttlə çevrənin heç bir ortaq vəziyyəti yoxdur. Şəkildə də gördüyünüz kimi, düz xəttlə çəvrə bir-birinə toxunmurlar. Heç bir ortaq nöqtəsi yoxdur. İkinci vəziyyət, düz xəttlə çəvrə düz xətt çəvrəyə toxunur. O zaman düz xəttə çəvrənin yalnız bir ortaq nöqtəsi olur. Bir tərəfdən toxunur və birinə ortaq nöqtəsi olur. Bir də ortaq nöqtə şəkildə gördünüz kimi. Üçüncü vəziyyəti isə düz xəttlə çəvrə kəsişir. Yəni Düz xəttlə çevrənin iki ortaq nöqtəsi olur. Düz xətt çevrəni kəsir. Gördüyünüz kimi iki ortaq nöqtəsi var. Biri burada, digəri də burada. Və deməli, düz xəttlə çevrənin üst-qarşılıqlı vəziyyəti olur. Düz xətt çevrəyə toxunmur. Düz xətt çevrəyə toxunmur. Düz xətt çevrəni kəsir. İndi isə tapşırıqlara başlayaq. 1-ci tapşırığa baxırıq. tez xirrajı su kitomona 5 santimetr olan çevrə çəkək. Mən də burada çevrənin radiusunu ölçə bilmədiyimə görə təqribi bir çevrə çəkəcəyəm. Bir çevrə çəkdik. Daha sonra onun daxilində və üzərində, bura xaricinə nöqtələr qeyd edin. Dəqiq bunun daxilində, üzərində və xaricisində nöqtələr qeyd etməliyik, vasələn da daxilində bir nöqtə götürək A nöqtəsi. Üzərində bir nöqtə qeyd edək, B nöqtəsi, xarizədə bir nöqtə qeyd edək C nöqtəsi. Bu nöqtələr adlandırılır, adlandırıldı. Q a b c. İkinci tapşırığa baxaq. İkinci tapşırıqda deyir ki, mərkəzi O nöqtəsində, radiusu 4 sm olan çəvrə verilmişdir. Çevrəmiz olsun bu, mərkəzi O nöqtəsi. Radiusda 4 sm. OM 3 sm, ON 5 sm, OK 4 sm olarsa, M, N və K nöqtələri bu çevrənin nəzərində necə yerləşir? Mən də burada ölçə bilmədiyimə görə bunu təqribə çəkəcəyəm. Əgər çevrənin radiusu 4 sm-dirsə, O K əzop bu nöqtədə. Çünki OK da 4 sm-dir. OM 3 santimdir. Buranı 3 santimetr götürsək, M nöqtəsi yerləşəcək burada. Siz bunu indi xatkeşlə ölçüb dəqiq çəkəcəksiniz. Mən burada təqribi çəkirəm. Və ON də 5 santimdir. Bu da çevrədən xarizədə yerləşəcək. Çünki çevrənin radiusu 4 santimdir. M nöqtəsi də olacaq və sənin burada. MNK nöqtələri bu çevrəyə nəzərən necə yerləşir? M nöqtəsi bu çevrənin daxilində, gördünüz ki, daxilində yerləşir. K nöqtəsi üzərində, M nöqtəsi isə bu çevrənin xariciində yerləşir. İndi isə baxaq 3-cü tapşırığa. 3-cü tapşırıqda deyilir ki, diametri 9 sm olan çevrə şəkil və onun xariciində CD nöqtələrini qeyd edin ki, CD düz xətti çevrəni kəssin. Deməli, çevrəmizin mərkəzini götürək O və diametri 9 sm-dir. Yəni çevrənin bir nöqtəsindən O-dan kəsməklə digər nöqtəsinə qədər olan məsafə 9 sm-dir. Və onun xarısında C və D nöqtələrinə elə qeyd edilməlidir ki, CD düz xətti çevrəni kəssin. Bunun üçün biz sinə gəl. Burda qeyd etsək, D-ni də bu hissələri qeyd etməliyik ki, burdan bura düz xətt keçirdiksdə bu düz xətt çevrəni kəssin. Və gördüyümüz kimi CD nöqtələrini qədidtik və CD nöqtələrindən keçən CD düz xətti çevrəmizi kəsdil. İndi 4-cü tapşırığa baxaq. 4-cü tapşırıqda deyir ki, mərkəzi O nöqtəsi və radiusu 5 sm olan çevrə çəkin siz burada 5 sm olan çevrəni çəkmək üçün pərgəni qoyasız xətt keçinin üzərinə pərgərin qollarını 5 sm məsafədə açıb pərgərlə çevrəni çəkəcəksiniz. Sizə radiusu 5 sm olan çevrə çəkmiş olacaqsınız. Sonra deyək ki, bizə alınmış şəkil üzərində pərgər və xətt keçidən istifadə etmədən birincisində elə A, B, C nöqtələri qeyd edin ki, OA 5 sm-dən kiçik olsun. Məsələn, A-nı qeyd edək bu nöqtədə, burada. Bura olsun A. Çi mənim mərkəzindən onun bir tərəfinə qədər olan məsafə 5 sm-dir. Və gördüyümüz kimi A nöqtəsi çevrəyə toxunmur, çevrənin daxilindədir. Deməli burada A nöqtəsi 5 sm-dən kiçikdir. Və ya burdadır qeyd edə bilər C nöqtəsini. Fərqi yoxdur, istədiyiniz yerdə qeyd edə bilərsiniz, ancaq bu çevrəyə toxunmamalıdır. Çevrənin daxilində olmalıdır. OB 5 sm-dən kiçik olsun və OC də 5 sm-dən kiçik olsun. Yəni A, B, C nöqtələrinin hamısı 5 sm-dən kiçik olmalıdır. B nöqtəsində qeyd edək, burada gördüyümüz kimi çevrəyə toxunmur, onun daxilindədir. C nöqtəsində qeyd edək, burada çevrəyə toxunmur, çevrənin daxilindədir. Yəni ona görə də 5 sm-dən kiçikdir. Çevrəyə toxunsaydı bu 5 sm-ə bərabər idi. Çevrənin xaricində olsaydı da 5 sm-dən böyük idi. Çevrənin daxilində olanda tə da 5 sm-dən kiçik olur. İndi ikincisinə baxaq. İkincisində deyir ki, OD OE və OF 5 sm-ə bərabər olsun. OD OE OF burada OD F nöqtələrini qeyd etməliyik və elə qeyd etməliyik ki, 5 sm olsun. Və çevrənin mərkəzindən onun hər hansı üzərində hər hansısa bir hissəsinə qədər olan məsafə 5 sm-dir. Və biz burada D və F nöqtələrinə çevrən üzərində qeyd etməliyik ki 5 sm olsun. Məsələn, D nöqtəsini Q-dəki burada mərkəzdən çevrən hər hansısa bir səthə qədər olan məsafə, yəni radiusu 5 sm-dir. Üzərinə də qoyanda o da gəlir 5 sm olur. D-ni burada qeyd etdik, F-ni qeyd etdik burada. F-i qeyd etdik burada. Dördümüz kimi hər ikisinə də O-dan bu nöqtələrə qədər olan məsafə 4-5 sm-dir. İndi isə üçüncüsinə baxırıq. Üçüncüsündə də deyir ki, elə MNP nöqtələrini qeyd edin ki, ON 5 sm-dən böyük, ON 5 sm-dən böyük, OP 5 sm-dən böyük olsun. Burda da deyir ki, MNP nöqtələrini elə qeyd edin ki, O nöqtəsindən həmin nöqtələrə qədər olan məsafə 5 sm-dən böyük olsun. Çevrəyə toxulanda bu 5 sm-ə bərabərdirsə, çevrənin xariciində də bu 5 sm-dən böyük olacaq və biz bunları çevrənin xariciində istədiyimiz yerdə yerləşdirə bilərik. Məsələn, m-i qeyd edək burada. n-i qeyd edək burada. p-ni qeyd edək burada. Çevrənin xariciində istədiyimiz yerdə qeyd edə bilərik. Ölçüsü 5 santimetrlə böyük olacaq. Çünki çevrəyə toxunanda ölçüsü 5 santim olardı. Xaricidə də böyük olur 5 santimdən. İndi 5-ci tapşırığa baxaq. Biz tapşırığa baxırıq. 5-ci tapşırıqda deyir ki, şəkildə verilənlərə əsasən tapın. Birincisinə baxırıq. Birincisində OD 09 sm, baxır qoydu haradır? Bura. Və bu OD 9 smdir. JD-mizdə yəni bu hissə 3 smdir və biz OA-nı, yəni bu işçini tapmalıyıq. 5 OD-dən CD-ni çıxsaq, tapacağıq OC-ni və bu OC də çevrəmizin radiusudur və OA də çevrəmizin radiusudur. Ona görə OC bərabər olur OA-ya. Və biz DC daha doğrusu OD-dən çıxırıq OC-ni CD-nə tapırıq OC-ni. Yəni 9 santimdən çıxırıq 3 santimi, edir 6 santim. OC olar 6 santim və OC OA-ya bərabər idi. Onda OA da bərabər olacaq 6 santimə. Cavabımız oldu 6 santimetr. İndi baxaq ikincisinə. İkincisində AB verilmiş 12 santim. AB-miz 12 santimdir. CD velib 2 sm. Yəni bu hissə 2 sm-dir. Və biz OD-ni tapmalıyıq. Yəni bu hissəni. Və biz OD-ni tapmaq üçün O-C-dən tap gəlməliyik. Bunun üçün biz əvvəlcə OC-ni tapmalıyıq. OC çevrənin radiusudur və biz əvvəlcə çevrənin radiusunu tapmalıyıq. Və burada AB də çevrənin diametridir. Gördüyümüz kimi Çevrənin mərkəzindən keçməklə çevrənin hər iki tərəfinə toxunur və ona görə də o çevrənin diametridir. Və radius diametrinin yarısına bərabərdir. 12 sm bölür 2 edir 6 sm. Çevrəmizin radiusu OC bərabər olur 6 sm-ə. OA OC hər ikisi də radiusdur və OC-miz bərabər oldu 6 sm-ə. O yədini tapmalıyıq bizdə. Bunun üçün DC-nin, yəni 2 sm-in üzərinə gəlirik. OC-ni, yəni 6 sm-i. Bu da edir 8 sm. Deməli, OD 8 sm imiş. İndi baxaq üçüncüsinə. Üçüncüsündə deyir ki, OD 10 sm-dir. OD-də baxır qaradı bu hissə. Bura 10 sm-dir. Və AB 12 sm-dir. AB haradadır? Bura buranın 2 santimdə. Və biz CD-ni tapmalıyıq. Yəni buranı. Və bunun üstündə biz OD-dən çıxmalı qolacağı. OC, OC çevrənin radiusudur və diametr verilib bizə 12 santim, 12 santimi çevrəndə 6 santim. Çevrəmizin radiusu OC olur 6 santim. Və biz 10 santimdən çıxırıq 6 santimi edir 4 santim və CD बराबर olur 4 sm-ə. Cavabımız oldu 4 sm. İndi baxaq dördüncüsünə. Dördüncüsündə də deyir ki, OD 12 sm 2 mm-dir. OD 12 sm 2 mm-dir. Və CD 4 sm 8 mm-dir. Yəni bura 4 santimetre 8 milimetredir. Ve biz AB'ni tapmalıyız. Yani buranın çevrenin diametrini. Ve biz çevrenin diametrini tapmak istiyoruz. çevrenin diametrini tapmalıyız. Bunun için çevrenin radiusunu tapmalıyız evvelce. O D'den o biz C'den çıktık da tapacağız o yüzden yani çevrenin radiusunu. 12 santim 2 milliden 44 santim 8 millini. Bunun üçün biz gördüyümüz kimi 2 millimetrdən 8 millimetr çıxa bilmirik. 12 santimdən 1 santimi götürüb millimetr şəklində yazırıq. Olur 12 santim. Daha doğrusu 1 santim götürdük, qaldı 11 santim. 12 millimetr çıxılsın 4 santim 8 millimetr. və 11 santimetrdən 4 santimetri çıxdıqda eləcək 7 santim. 12 millimetrdən də 8 millimetri çıxanda edəcək 4 millimetr. Cavabımız olacaq 7 santim 4 millimetr. Yox, bu hələ bizim radiusumuzdur. Bizdən diametri soruşur daha B-ni. Və AB diametrini tapmaq üçün 7 santimi 4 millimetri vuracağıq. Bunu sulayacağıq. Bildiyimiz kimi, ya metr radiusun 2 qatına bərabərdir. Və biz diametri tapmaq üçün radiusu, yəni 7 sm 4 mm-i buracağık 2-yə. Bu dəyəldəcək 14 sm 800 mm. İndi baxaq 6-cı tapşırığa. 2-cı tapşırıqda deyək ki, şəkildə verilənlərə əsasən tapın. 1-incisinə baxırıq. OK, yəni bu hissə verilib 8 sm. KP, yəni bu hissə verilib 3 sm. Və yani biz OM + OP-ni tapmalıyıq. OM + OP-ni. Və gördünüz kimi OM-lə OP hər ikisi radiusdur. Və bir-birinə bərabərdir. OM bərabərdir OP-yə. Və biz OP-ni də tapmaq üçün OK-dan çıxacağıq PK-nı. Yəni 8 sm-dən yəni çıxacağıq 3 sm, bu dəyəcək 5 sm. Deməli OP-miz 5 sm-dir və MO-muz da 5 sm-dir. Bunların da cəmini tapmaq üçün hər ikisi 5 sm-dir. 5 sm + 5 sm edir 10 sm. Deməli OM üstəgəl OP bərabər oldu 5 sm üstəgəl 5 sm ilə bu da etdi 10 sm. Cavabımız oldu 10 sm. İndi baxaq ikincisinə. İkincisində, i̇kincisində OK verilib 10 sm, OP verilib 7 sm. Və biz MN üstəgəl KP-ni tapmalıyıq. KP-ni buranı və bu MN-ni tapmalıyıq. Əvvəlcə gəlin biz KP-ni tapaq. Biz KP-ni tapmaq üçün OK-dan çıxacağıq OP-ni. Yəni 10 sm-dən çıxacağı 7 sm-i edəcək 3 sm. Və MN-ni də tapmaq üçün Bildiğimiz kimi OP ve O, Yani OP P, O, beraberdir. Ona göre de O, M beraber olacak. Yedi santime. Demeli OM çevren radiusu yedi santim oldu. Ve biz zəl m n lazımdır. Yəni çevrənin diametrə, diametrdə radiusun 2 qatıdır. Ona görə də m n m n bərabər olacaq. Yerdə bu olsun 2, yəni 14 sm. Və biz ML-lə KP-nin cəmin tapmalıyıq. Bugünkü 3 sm-in üzərinə gəlirik. 14 sm-i edir 17 sm. Cavab oldu 17 sm. İndi baxaq üçüncüsinə. Üçüncüsündə MN verilib 8 sm 6 milli, KP verilib 2 sm 1 milli. Və hə OK-lə OK OP-ni tapmalıyıq. Deməli bizə MN verilib, yəni çevrənin diametri və KP verilibdir. Əbəzə biz gəlin OK-nı tapaq. Bunun üçün biz əvvəlcə bizə KP veriləndə OP-ni tapmalıyıq bunun üçün əvvəlcə. Və OP də bərabər olacaq. OP gördüyümüz kimi radiusdur və diametrimiz MN 8 sm 6 mm-dir. Və biz 8 sm 6 mm-ni bölürük ki, Tapdı 4 sm 3, 3 mm. Və OP biz bərabər olar, radiusumuz 4 sm 3 mm-ə. Və OK da bərabər olacaq OP ilə PK-nın cəminə. OP-nin 4 sm 3 mm-dir və KP-də 2 santim 1 millidir. Və bunları cəmlədikdə edir 6 santim 4 millidir. Və biz OK ilə OP-nin zəmini tapmalı idik. OP 4 santim 3 millididir. OK da 6 santim 4 millidir. Və biz 4 santim 3 millinin üzərinə Gelirik 6 santim 4 millini. bu da ediyor 10 santimetre 7, 7 millimetre. Demek ki cevabımız oldu. 10 santim 7 milli. Şimdi bakalım dördüncüsüne. Dördüncüsünde okaç kp verip 3 2 santim 2 milli. OK-dan KP-nə çıxdıqda biz OP-ni tapmış oluruq və OP də yazırıq yarıçapımız yani 3 santim 2 millimetrdir. Yazırıq OP bərabərdir 3 santim 2 millimetrə və OM-də 10 santimdir. Yəni diametr. Və bizə deyək ki, OK ilə OK ilə OM-in cəmini tapın. Doğrusu burada məsələdə səhfliyə yol verilibdi. OK-dan KP-ni çıxanda radius olur və 3 santim 2 milimetr yazılıb radiusu. Bə biz bildiyimiz kimi diametr radiusun 2 qatıdır. 3 santim 2 milini mm 2-yə vura biləndə 4 santim 6 santim 4 milimetrədir. Radius diametri 6 santim 4 milimetr olur. Amma bizə diametri MN-ni verib 10 santim. Burada OK-çıx OK KP yox OK-çıx OK OP olmalı idi və biz OK-dan OP-ni çıxanda KP-ni tapacaydıq. PK-nı və O dolazidi 3 sm 2 mm. Rəmsəni bu cəhərlə etdikdə cavab düzgün çıxır. İndi burada bizə o bizdə o P yox. PK = 3 sm 2 mm və MN və biz burada OK ilə o M-in cəmini tapmalıyıq. Bunun üçün Evvelcə OM'i tapmalıyıq. OM çevremizin radisidir. Ve radisi de diametrin yarısıdır. Yani diametr beraberdir. D beraberdir. 2 kere radisinin 2 katına. Ve diametr belli 10 santim. 10 santim 2 nedir? 5 santim. Radiusumuz yani OM beraber oldu. 10 santim. Bölünsün 2'ye yani 5 santim'e. Və biz OM-lə OK-nın cəmini tapmalıyıq. Həqiqətən dedim 2 mm idi. Və OP də OM-ə bərabərdir, yəni 5 sm-dir. Burda OK də bərabər olacaq 5 sm + 3 sm 2 mm ilə bu eləcək 8 sm 2 mm-li. Və biz 5 sm-lə 8 sm 2 mm-ni cəmləyərək Bu dəyərdir 13 sm 2 mm. Cavab oldu 13 sm 2 mm. İndi baxaq 7-ci tapşırığa. 7-ci tapşırığa baxırıq. Dəyər hər hansı rəngli su çevrən çəkməliyik. Çevrənin daxilindən onu kəsməyə parça çəkin. Çevrəmizi çəkdik burada. İndi bunu kəsməyə bir parça çəkməliyik. Bu olsun bizim parçamız və də şey həmə parsanın orta və ucu nöqtələrini çevrənin mərkəzli birləşdirin. Bunun ortasını və ucu nöqtələri çevrə mərkəzi ilə birləşdirərək və də alınmış parçaların və bu parçamızı adlandıraraq AB parçası. Belə adlandıraqcayıq. Və də alınmış parçanın uzunluqlarını ölçsün. Fənətləri müqayisə edin. Mən burada xətkəsdən istifadə edə bilmədiyimə görə ölçməyəcəyəm, amma siz burada AC-ni, CB-ni, AO-nu, OB-ni və CO-nu ölçəcəksiniz və onları müqayisə edəcəksiniz. Mən dediyim kimi, xətkəsdən istifadə edə bilmədimə görə ölçə bilmərəm burada. Siz özünüz dəftərdə ölçəcəksiniz. Amma burada AC CB-yə bərabər olacaq. AO-da OB-yə bərabər olacaq bu şəkildə. Ölçəndə siz də görəcəksiniz. C nöqtəsinin mərkəzini O-na birləşdirib. Bunları birləşdirdikdə AC bərabər olacaq CB-yə. AO-da bərabər olacaq BO-ya. Sağ olun dostlar. Bu gününki videomdan bu qədər. Əgər videonu bəyəndinsə, bəyənməyə basıb kanala abunə olmağı unutmayın. Digər videolarda görüşənədək.